xanımların nəzərinə. Sizi xanımlar seyidəsi Həzrəti Fatimənin mübarək təvəllüd gününə həsr olunmuş atasının anası adlı bayram tədbirinə dəvət edirik. Tədbir 30 mart saat 15:00-da Marmioli Əhl-i Beyt Cəmiyyətinin Hüseyniyyəsində baş tutacaq. Məclisdə maraqlı çıxışlar, Əhl-i Beytin şəninə gözəl şeir və ilahilər səslənəcək. Maraqlı viktorina və hədiyyələr, eyni zamanda tələbələrin iştirakı ilə analara xüsusi təbrik proqramı həyata keçiriləcək. Məclisin sonunda ehsan olacaq.